Tanrı və din anlayışı günümüzdə öz gücünü itirməyə başlayır. İnsanlar ateist, teist və ya agnostik olur. Belə olduqca əvvəl keçmişdə dinsizlər dindar olanları münaqişəyə, tanrı və din, din inancı üzrə sözlü mübahisəyə çağırsalar da, günümüzdə bunun tam tərsisi baş verir. Yəni dindar tərəf dinsiz olanları sözlü münaqişəyə dəvət edir. Və dinin varlığını xüsusi ilada tanrının varlığını sübut etməyə çalışır. Və ən böyük suallar isə olmadığını sübut et olur. Yəni bir tanrının olmadığını bizə isbat et, et olur. Amma bu sual absurddur. Çünki olmayan bir şeyi, görsənməyən bir şeyin yoxluğunu sübut edə bilmərsən. Tam tərsi, görmədiyin bir şeyin varlığına inanır və iman edirsənsə, bunu sən sübut etməlisən. Məsəl üçün Hoş bir otağa iki nəfər daxil olur. Biri otaqda masa var deyir. Digəri isə otağa diqqətlə baxıb, "Xeyr, masa yoxdur" deyə cavab verir. Digəri isə israrla, "Masa var. Yoxdursa, əgər bunu mənə sübut et" deyir. Bu cavab absurddur. Tanrının olmadığını sübut etmək deyə bir şey ola bilməz. Çünki tanrı deyə bir şey yoxdur.